Tarux kəndini götürdü, baxın. Azərbaycan ordusunun bölmələrinin mövqelərindən geri çəkilməsi haqqında məlumat həqiqəti əks etdirmir. Ordumuz əməliyyat şəraitinə tam nəzarət edir. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Rusiya Federasiyası Müdafiə Nazirliyinin açıqlamasında atəşkəsin güya Azərbaycan tərəfindən pozulması barədə verilmiş məlumatda həqiqətə uyğun deyil və Azərbaycan hərbiçiləri arasında yaralanma halı qeydə alınmayıb. Bir daha xatırlatmaq istərdik ki, Azərbaycan ərazilərində Dağlıq Qarabağ adlı inzibati ərazi vahidi yoxdur. Nazirlikdən bildirilib. Az əvvəl isə sosial şəbəkələrdə Azərbaycan ordusunun hərbiçilərinin Xocalının Fərrux kəndində bayrağımızı dağalandırılması görüntüləri yayımlanıb. Həmin görüntüləri sizə təqdim edirik. Fərrux kəndini götürdü, baxın, indi Azərbaycan bayrağını tut. Tut, çək. Azərbaycan bayrağını qaldırdıq, hələ ki, bu da Azərbaycan bayrağı. Bəli, canım, bizim...